Bəziləri var idi, birdən çox həyat yoldaşları var idi. Boşadılar, iddələri bitdi, verdilər mühacirə ki, ailə qursunlar. Bir dənə kişinin bir neçə dənə həyat yoldaşı var. Təlaq verir, sonra mühacirlə evləndirir. Ki, bunlar subay qalmasın, onun üçün evlənmə imkanları yoxdur. Mənim üç dənə həyat yoldaşım var, bunun bir dənə də yoxdur, subay qalır. Peyğəmbər də buyurur ki, kim subay dünyadan geçsə, mənim ümmətimdən müsəlman sayılmaz. Ki, artıq, yəni mən loru anlamda deyirəm, əlavə birdən çox xanımına təlaq verib, müsəlman qardaşına verir.